Gözləyək görək, Xeybər bilginləri bunu nəyə yozacaqlar? Əgər o bizim aramızdadırsa, onun nidasına mütləq səs verməliyik. Gəlin birlikdə Xeybərə gedək. Amma bundan öncə bizim qövmün Məkkədə dünyaya gəlmiş körpələrindən xəbər tutmaq lazımdır. Sizcə bu qövümdən peyğəmbər çıxa bilər? İnanmıram, bu qövümdən yox. Amma bu qövüm üçün bəli. Gəl gedək. Bizim cavabımız burada deyil. Haşim ailəsindən Əbdülmütəllibin oğlan nəvəsi üçün. O gün hamı öz Allahlarının adlarını övladlarına qoydu. Amma Əbdülmütəllib Həcərül-Əsvədin yanına gəlib İbrahimin zamanından yadigar qalan bu səmavi daşdan təbərrük aldı. Məhəmməd nədir? Bu adardan çıxdı. Belə də ad olar? Nə tanrılarımızın belə adı var, nə də atalarımızdan belə işin gəlir. Belə ad yoxdur. Belə adda tanrı yoxdur. Cəmaatı bizə güldürmək istəyir. Bu nə adlı deyirsiniz? Məhəmməd. Hələ heç bir oğlana belə ad verməyiblər. Bu ad hardan çıxdı? Adı təriflənmişdi.
Tərif ona aiddi. Özü də bəyənilmişdi. Alqışına aiddi. Muhammed! Muhammed! Süveybe! Cəmilə kənizini istəyir. Süveybe indi gəlib. Süveybe! Uşağın süd əmməyi elə də çox çəkmir. Öz xanımına qulluq eləmək qalıb, gedib uşaq əmizdirməyə. Bu uşaq sənin qardaşının oğludur. Cəmilə də arvadımdır. Biraz mərhəmətli ol, anasının südə o neçə gündə eyni işi görür. Süveybe hardadır ki, məni eşitmir? Süveybe! Aminə, Cəmilə kənizinin süd verməyinə razı deyil. Get. Uşaq hələ də açdı. Ailə daxilində heç bir narazıçılığın çıxmağını istəmirəm. Sən niyə ağlamırsan? Deyinirsən ay dəli, ölmək istəyirsən? Dayan. Su istəyirəm. Yolda qalmışıq, susuzuq. İki fərsax irəlidə quyu var. Yük daşıyan heyvanım tələf oldu. Günəş bizdə heç taqət qoymadı. İşimiz var, çəkil. Dayanın, quyuya gedib çata bilməyimiz üçün azca su versəz bəsimiz olar. Mənimlə getsəz vəziyyətimizi görə bilərsiz. Düş qabağıma. Gəlin. Hara gedirsiniz? Məkkəyə. Ac qalmamaq üçün körpəmizin südündən paylaşmağa gedirik, süd bazarına. Gecikmisiniz. Ad qoyma mərasimi qurtardı. Dayələr bazarına çatmayacaqsınız. Götür. Səhraya yola düşərkən daha böyük su məşqi götürməliydin. Böyük yaxşılıq elədiniz, cənab. Thank you.
Ata. Bizi tək qoy, sözüm var. O bizim dilimizi başa düşmür. Bəs sən necə dilimizi başa düşürsən? Qardaşın oğlunun acından halı pərişandı. Süd anası tapana qədər ölə bilər. Kənizinin südü var, amma sən icazə vermirsən. Süd pulunu ödəyərik. Ya da bir qiymətdə kənizi bir dəfəli yalaq. Mən kənizi arvadıma hədiyə vermişəm. Hədiyəni nə geri almaq olar, nə də satmaq. Arvadın. Ata, Cəmilə sənin gəlinindir. Onun haqqında naxoş danışmağınız bir tərəfdən özünüzə qayıdır. Nəinki ailəmin bir üzvü, canımdan bir parça olsa belə qəbul eləmərəm. Bəni Üməyyə bu qadını verməklə səni Haşim oğullarından satın aldılar. Yoxsa yox, bəlkə sən doğma ailəni özün satdın. Sən istəməsəydin bu evlilik baş tutmazdı. Bəs niyə belə oldu? Bəni Üməyyədən qüdrət yeni hiss etdin? Öz ailəm mənə nə verdi ki? Sənin qardaşlarına olan kin-küdurətin heç qabildə də olmayıb. Əbu Ləhəb. Çağim əraqim imtau əmrəyimənim vəzum. Bizim baş xaxam o gecəni yaxşı bilir. Gördüyün işlərdən xəbərimiz var. Faran işığı haqda Midraş kitabımızda yazıldığını da bilirik. Bu əlamətlər qurtuluş günəşinin doğduğunu müjdəliyir. Nə xoş halımıza ki, həqiqət tezliklə aşkar olacaq. Mən nigaranam. Nədən nigaransan? Onun doğulduğuna şübhə yoxdur. Amma xilaskarın kim olduğu bəlli deyil. Əlamətlər Məkkəni göstərir, amma orada yaşayan yahudilərin sayı azdır. Səmada işığın göründüyü o gecədə heç bir yahudi ailəsində oğlan uşağı doğulmamışdı. İntizar dövrünün uzandığı müddətdə zühur barədə şayələr də olacaq. Bəs qövmümüzü parçalayacaq başqa bir rəqib qarşımıza çıxmaz ki? İllərlə gözlədiyimiz şəxs ərəblərdən çıxacaqsa, onda müjdə olunanı gözləməyimizin nə mənası qalır? Allah nicat verənimizi istədiyi vaxtda, istədiyi yerə göndərə bilər. Bəs bizim qövmümüzdən olmazsa necə? Əgər o sənin təsdiqinə möhtacdırsa, deməli bu halda o sənin nicat verənin deyil, kölən olur. Bizim vəzifəmiz onun gəlməyi üçün dua eləməkdir. Bir tərəfdən şək, bir tərəfdən yəqin. İndi siz deyin, Musaya iman gətirənlər də bir zaman Firavun üçün belə deməmişlərmi? Onu tanımalıyıq, kitabın hökmü budur. Bizim üçün bir uşaq dünyaya gəlmişdir. Tanrıdan bizə bir oğlan uşağı bağışlanmışdır. Səltənət onun çiyinlərində qərar tutacaq, onun adı müjdələyici xoşbəxtlik gətirən olacaq. O, Həzrət Davudun səltənət kürsüsündə əyləşəcəkdir. Onun sülhpərvər hökmranlığının ömrü sonsuza qədər davam edəcək, onun hakimiyyəti ədalətə və insafa söykənəcəkdir. Bu, uca Allahın istəyidir. Bəs o, bizim qövmümüzdən olmasa necə? Bir haqq peyğəmbərinin bizdən olmayacağını necə düşünə bilərsən? Öz qövmünün seçilmiş olduğuna şübhən var? Məkkəyə get. Orada özünə sabit bir ticarət qur. Faran Nurunun işığına necə inandınsa, həmin seçilmiş insana da o qədər inan. Çiyinində səltənət nişanəsi olan o uşağı tap.
O nişanı əvvəlki peyğəmbərlərin əlində olurdu, onu da bil ki, ərəblərin inancında nicat verən şəxsin gəlişinə işarə yoxdur. Əgər deyilən əlamətlərə sahib olan o böyük ruhu tapsam necə? O uşaq bizi əziyyətlərimizdən qurtaracaq bir xəzinədir. Onu mütləq tap. Haris, heç kim məni dayəliyə qəbul eləmədi. Gətirdiyimiz qoyunların yunundan yalnız bunu qazandım. Bəs indi nə edəcəyik? Mən bilmirəm. Bu dəvənin qayıtmağa halı yoxdur. Razı ol, onu bazara aparım. Bəlkə bu işdən əlimizə biraz pul gələr. Axı, ona çox pul verməzdər. Yalnız qızımızın halı pisləşər. Başqa çarəm yoxdur Həlimə. Gəl. Xanımım çətin bir şeyi bəyənir. Amma kimi seçsə, ona da yaxşı muzd verir. Hər ikiniz gəlin. Boş yerə şəhərdə gəzdirmə. Bir damca əti var, o da töküləcək. Bədənində yara da var. Ətinin pulunu razılaşsan alaram. Kəsin pulunu da almıram. Dərisi də qoy sənin olsun. Elə ki, sənin xanımın məni qəbul eləsin. Uşaqlarımın kimsəsi yoxdur. Bir tükə çörəyə ehtiyacları var.
dur gedək. Dur. Dur, dur gedək. Qorxub. Qoy biraz sakitləşsin. Bizlə bir süfrədə oturarsan, ürəyimə dammışdı ki, qonaq gələcək. Narahat olma. Evdəkilər gəlib dəvəni bağlayarlar. Xoş gəlmisən.